Salam gözəl və əziz insanlar. Çəkişə davam edirik. İnşallah hələ ki atalar mövzusu davam edir. Bugünkü mövzumuz budur. Allahın ipi. Allahın ipi. Niyə Allahın ipi? Ali İbn Əsrəsinin 103-cü ayəsini bilirsiniz də. Allahın ipinə möhkəm sarılın və parçalanmayın. Təfriqə. Firqə-firqə olmayın. Ayrılmayın bir-birinizdən. Biz bu ayəni Qurandan ayırıb təfsir edənlər, çalışanlar var da. Məsələn, Şiəyə görə Allahın ipi şeydir. Əhl-i beytdir. Yəni onların haqqında uydurulmuş hədislərdir. Sünnələrin öz Allahın ipi var. Onların başqa-başqa hədisləridir. Bəs Quran nədir Allahın ipi barədə? Bu videoda bu şey təqrid mövzusunda həqiqət danışmayacağam. Çünki hələ ki uzun-uzun təqrid mövzusunda danışmışam. İnşallah dinləyin. Bu video çalışdığım qısa olsun, çox uzun olmasın. Allahın ipi. Baxın ayəni oxuyuruq. Birinci ayə Ali İmran surəsinin deməli 103-cü ayəsi. Deyir ki: "Və atasimu bi hablillahi cəmi'a və la tafarraqu." Baxın. "Və atasimu." Və atasimu əsas kəlmə burdadır. Möhkəm sarılın. Nə? Bi hablillahi cəmi'a. Topluluqla hamınız birinə Allahın ipindən möhkəm sarılın. "Və la tafarraqu." Tafarraqa fərqdən gəlir. Kökən fərqdən gəlir. Ənə firqə-firqə olmayın, ayrılmayın, parçalanmayın. Ayrıla düşməyin. Və yaxşı, şiədir ki, yox bu, həblilləhi, Allahın ipi, əhl-i beyt, imamlardır. Yəni, onların haqqında uydurmuş hədislərdir. Sonra da oradan gedib xristiyanlığa gəlib çıxırlar ki, eyni xristiyanlıqlarını kopyalayıblar da. İnşallah mən onları göstərəcəm, başqa mövzularda. Sünnədir ki, yox bizim nağıllarımız. Və yaxşı, Allahın dedi bu, və atasimu, bi həblilləhi, nədir bu? Gəlin bir Qurandan baxaq. Təqrib mövzusunu danışmışam. Daha bilirsiniz də bu ayələr çapdım. Nə hoqqalardan, nə oyunlardan çıxırılır. Bəs Quran nədir bu arada? Deməli, açırıq nəyi? Ali İmran surənin 101-ci ayəsi. Bu ayədən 2 ayə öncə. Görün ayədə Allah nə deyir. Sizə Allahın ayələri oxunduğu. Allahın ayələri oxunduğu. Və onun elçisi də sizinlə olduğu bir vaxtda siz necə inkar edirsiniz? Baxın. Allahın ayələri oxunur. Bəli. Elçi. Mən sizə elçi dediyimdə buradakı elçi şeydir, kitabın özüdür. Elçisi sizin olduğu bir vaxtda necə inkar edirsiniz? Baxın, Allahın ayələri oxusa deyir, kim Allah möhkəm bağlanarsa və ətəsim. Burada da yeni kəlmə keçir. Baxa bilərsiniz. Mən şey ayələri oxumuram, ha. Yəni bu kəlmə keçən yerlərə görə oxuyuram. Kim Allaha möhkəm bağlanarsa, Allaha möhkəm bağlamaq nədir? Allahın ayələri oxunduğu zamandan Allaha möhkəm bağlanarsa, Allahın ayələrinə möhkəm bağlanarsa. Gözün həblillah nədir? Kim Allaha möhkəm bağlanarsa, həqiqətən də doğru yola yönəlmiş olar. Ali İmran 101. Sonra Ali İmran 100-100, hamınız Allahın ipinə möhkəm yapışın və parçalanmayın. Gəlir, Allahın sizdə olan nimətiniz. Xatırlayın ki, siz birbirinizə düşməndiniz. O sizin qəlbinizi birləşdirir və nimət sayəsində bir-birinizə qardaş oldunuz. Siz odun. Siz odun bir üsumun lap kənarında idiniz. O sizi oddan xilas etdi. Allah sizə belə bildirir ki, bəlkə doğru yola gələsiniz. Allahın ipi görürüz, Allahın ipi nədir? İndi oxuruq nəyi? Nisa surəsinin 146-cı ayəsi. Görək Allah ayda nədir? Görək Allahın ipi nədir? Görək Allah başqa ayələri izah edirmi, yoxsa yox? Tövbə edənlər, Nisa 146, tövbə edənlər, əməllərini düzəldənlər, Allahdan möhkəm yapışanlar, baxın, ağasından yox, şeyxindən yox, nağılından yox, imamından yox, Allahdan möhkəm yapışanlar. Allahdan, burada elə atəsi var keçir, Allahdan möhkəm yapışanlar və öz dinlərini Allaha məxsus edənlər istisnadır. Yəni, bunlar Allah o əzab verilənlərlə ayırır ki, bunlar istisnadır. Kimlər? Özlərini islah edənlər, Allahda möhkəm yapışanlar və dinlərini müxlisə ləhu din, dini xalis olaraq Allaha aid edənlər. Bunlar möminlərə bilgi alacaqlar, möminlər isə Allah böyük mükafat verəcəkdir. Nisa surəsinin 146-cı ayəsi. Nisa 146. İndi Nisa 174-175-i oxuyuruq. Nisa 175 görə həblillah nədir? Nədən möhkəm yapışmalıyıq? Görək nədir o? Nisa 174-175. 4-cü surə. Açın, bərabər oxuyaq. Ayda Allah təala nə deyir? Ey insanlar, 174-də. Ey insanlar, sizə
Rəbbinizdən bir dəlil gəldi. Və biz sizə açıq bir işıq endirdik. Endirdik. Açıq bir işıq, yəni Quran. Nur keçir burada. İşıq. Mən deyirəm, ərəbdən söz saxlamayın, Azərbaycan tərcümə edirəm onu ki, işıq. Nur işıqdır. Ey insanlar, sizə Rəbbinizdən bir dəlil gəldi və biz sizə aydın bir işıq, yəni Quran endirdik. Ardıcı qırın Allah nədir 175-də? Allaha iman edən, ondan, baxın, ondan Allah endirdi kitabını, Quranı, sizə açıq bir Quran işıq, nur. Quran endirib, Allaha iman edən, ondan möhkəm yapışan ilə yapışan şəxslər isə Allah öz rəhməti və lütfünə qovuşduracaq və onları özünə tərəf gedən doğru yola yönəldəcəkdir. Allah sizə bir nur endirib, bir Allahdan möhkəm yapışan. Demək, necə Allah necə möhkəm yapışacaqsın, əziz insan, gözəl insan, necə Allahdan möhkəm yapışacaqsan, Qurandan salacaqsın. Gördü, həbillillah və atasımı, bi həbillillahi cəmi'a. Allahın ipində möhkəmə parçalamayın. Amma bizim təriqətlərə bilirsiniz də, 73 dənə bir hədis çıxadır, 73 dənə hədis ki, amma hesablasan 250-dən çox təriqət var. 250-dən çox təriqət var, amma Peyğəmbər 73 dənə var. Hədis getdi belə. 250-dən çox təriqət var. Allah deyir ki, Allahın ipini bu yapışını parçalamayın. Bunlar neynirlər? Allahın ipini başqa-başqa mənalarda ki, o Quran deyil, başqa şeydir, bu deyil imamdır, bu deyil bizim nağıllarımızdır. Neynirlər? Parçalamaya. Bu ip elə bir şeydir ki, gözəl insan, bu ip elə bir şeydir ki, insanları bir yerdə cəm edir, parçalamır. Cəm edir, parçalamır. Cəm edir, parçalamır. Üç dəfə təkrar ki, bəlkə qavrayasan. Allah deyir ki, və ətəsimu bi həblilləhi cəmi'a və təfərraqu cəmi'a. Bir yerdə olun. Bu ip elə bir şeydir ki, səni bir yerə yığır. Təfriqə elə bir. Demək ki, bu Qurandır. Sənin nağılların şiənin nağılları şiəliyə sövq edir, sünnin nağılı sünniyə sövq edir, sələfi nağılı sələfiyə sövq edir, nurçunun şeyi, risaləyə nuru, bir də gedisəli oxuyun, görün nələr və Quran, belə deyim, Quran. Onu ona çata bilmir artıq. Yəni niyə çata bilmir? Çünki Said Nursi şey üçün risaləyə nuru elə iddialar eləyir ki, elə iddialar eləyir ki, 5-ci xəlifədir. Məsələn, 1-ci xəlifədir. Əbubəkir, Ömər, Osman, Əli, 4. Bu da 5. Risaləyi nur. 5-ci xəlifədir. Allahın nurudur. Qurana təfsir eləyəndir. Mən nə bilim, nədir Allah dəfələrlə. Baxın, ən azı 10 dəfə deyir ki, bu kitab Quranın ərşdən gəldiyi yerdən gəlir. Bu insan bunu iddia edir də. Çünki niyə? Allahın ipini, Quranı bura başqa-başqa nağıllara, insan sövq etdikləri üçün İnsanlarda parçalanır. Allah nə deyir? Bu ip ən azı bunu qavrayın. Birinci növbədə bunu qavrayın ki, çıxmasa bunu təfəkkür edin ki, bu ip elə bir şeydir ki, qardaş, bu insanları cəm edir, təfriqə yaratmır. Bu ip nə mənə şeydir ki, belə insanları bir yerə cəm edir? Bu maraqlı nədir bu insanları bir yerə toplayan? Nəsədir? İnsan başda atasımın bu həmlillə görə Quran bu barədə nə deyir? Açıqsa Nisa 174-175 oxuyursan ki, ah, Allah sizə bir işıq gəndirdi, ondan möhkəm yapışın. Həd surəsinin 78-ci ayəsi. Möhtəşəm bir ayədir. Baxın, möhtəşəm bir ayə. Bu ayədə Allah bizə nə qədər suala cavab verir, nə qədər suala bir ayədə, yəni bitməz, tükənməz mənalar var ki, görün nə qədər suallara Allah cavab verir. Baxın, Allah yolunda lazımını çalışın. Bu bir. O sizi seçdi. Və atanız İbrahim dinində olduğu kimi bu dinlə sizin üçün heç bir çətinlik yaratmadı. Yəni, İslam deyək ki, Məhəmməd başa düşmədi, İbrahim. Yəni, bundan qabaq İbrahim var. İslam deyək ki, müsəlman deyək ki, Məhəmməd başa düşürlər. Hədisdə göstər. Ay, qardaş, İbrahimdən gəlir bu. İbrahim, Hənif İbrahim dinində tabi var. Məhəmməd İbrahim dinində tabi edir. İsmasa, biraz arxaya bax da, İbrahim gəl hardadır, Məhəmməd hardadır. Allah onun lazımı çalışın, didin, cəhd edin, cəhd. Savaşmaq deyil, cəhd etmək, çalışmaq, Allah üçün can qoymaq. Allah onun canını çalışın. O sizi seçdi və atanız İbrahimin dilində olduğu kimi bu dinə sizin üçün heç bir çətinlik yaratmadı. Elçi sizə, siz də insanlara şahid olasınız deyə Allah həm əvvəl nazil etdiyi kitabda, həm də bu kitabda sizi müsəlman adlandırdı. Baxın, Allah bizi müsəlman adlandırır. Bunu oxuyun, Fussilət 33-ü oxuyun. Həqiqətən,
iman edib islahçı iş görüb və mən müsəlmanlardanam. İnni minəl muslimin. Mən müsəlmanlardım deyə kəsdən daha gözəl kim söz kim deyə bilər? Müsəlman. Allah sənə demir sünni deyənə, şiə deyənə, sələfdə, həmbəldə, şəmbəldə deyir ki, müsəlman deyirsən, müsəlman. Allah səni həmişə müsəlman adlandırıb. Niyə Allahın verdiyi adı bəyənmirsən sən, ay insan? Niyə bəyənmirsən? Yetmirmi Allah sana? Eləysallahu bi kafi nabda. Allah öz quluna yetməzmi? Zümer 36. Yetmir mi Allah sana? Yetmir mi Allah'ın kelamı? Yetmir mi Allah'ın sana verdiği söz? Elçiler ki, Allah'a iman edirəm. Allah sana ad verir, müsəlman. Bu adını bəs neyə yetirmişsən, gözəl insan? Neyə yetirmişsən? Allah sana müsəlman dedi, müsəlman. Dedi, mən müsəlmanım. Mən şiəyəm, mən sünniyəm, mən sələfiyəm, mən həmbəliyəm, mən şəmbəliyəm. Mənim videomu baxın, hansı məhzəbdənsən. Orada göstərəm mən sizə. Eləsə, əqimiz saləti və ətə zəkət. Elə isə, Allahın qanunlarını ayaq üstə tutun, əqimiz saləti. Əqimo, iqamə, qavamə, qiyam, qiyamət. Ayaq üstə. Elə isə, Allahın qanunlarını ayaq üstə tutun, zəkat verin və Allaha möhkəm sarılın. Və ətəsmü bi həblilləhi. Allah'a möhkəm sarılın. Həd surəsinin 78-ci ayəsinə. Həd surəsinin... Ətə zəkətə və ətəsmü billəhi huvə məvlaukum. O sizin nədir? Mövlanızdır. Mövla. Allahdan başqa mövla götürənlər. Allah görür nə qədər cavab verir ki bu ayət. Neçə də mövzuya cavab verir. Eləsə Allahın qanunları ayaq tutun, zəkatı verin və Allahda möhkəm sarılın. Allahda möhkəm sarılın. Allahın... İpinə möhkəmsən Allahdır. Allahın ipi Qurandır. Nisa 172-175. Allahın ipi Qurandır. Allahdır. Möhkəm sarılın. Möhkəm sarılın ona. O sizin mövlanızdır. Baxın, o sizin mövlanızdır. Mövla. Allahdan başqa mövla götürənlər. Hələ bir hədis duydurdular. Mən kuntum mövla hafi haza əliyum mövla. Yahudilərin ağıllarıdır bu. Bunu Yahudilərdən götürüblər. Yahudilərdən götürüblər. Vallahi, billahi bunun kökəni Yahudilikdir. Bu, Qədrxum dediniz nağıl var ha. Bunun kökəni Yahudilikdir. Yahudilik. Belə bir şey yoxdur. Bu, Yahudilər krallıq sistemi. Yahudilərdə krallıq sistemi olduğu üçün, David nəslin nisbət verdikləri üçün, onlar David və onun övladları dirlər. Burada da Əli və onun övladları. Eyni Yahudi krallıq sistemi qurmaq üçün peyğəmbər adına belə bir nağıl ödürdülər ki, mən kuntu mövla hafə haza Əliyü mövla. Ha, Quranda mövla Allah üçün işlədir. Allahdan başqa mövla müşrik üçün işlədir. İnşallah o mövzunu sizə oxuyacağım ayələri. Allah desin, sən necə Allahdan başqasını mövla deyə bilərsən? Allah sizin mövlanızdır. O nə gözəl mövla, nə gözəl yardımcıdır. Allahda möhkəm sarılın. O sizin mövlanızdır. Necə müəqqət Allahda möhkəm sarılacaqsan, bilirsən sən? Allahın qanunlarını ayaq tutacaqsan, Allahda möhkəm sarılacaqsan. Gördünüz, Allahın qanunu, əqimu salət, Allahın qanunlarını ayaq tut, zəkatı ver, Allahda möhkəm sarılın. Allahda möhkəm sarılmaq budur. Allahda möhkəm sarılmaq budur. Allahın ipində möhkəm sarılmaq budur. Nağıllar, hekayələr, əfsanələr, rəvayətlər yox, sizin nağıllarını anlatmasınlar. Moizədər, vaizlər, nağılları danışırlar. Bu ayələri baxın, Qur'anı mənalandırmırlar. O gilləri, sən təfsir qəbul etmirsən, niyə özün təfsir edirsən, sən elədiyin nədir bəs? Mən Qur'andan ayə oxuram burada. Mən kəlməni Qur'andan qırağa çıxartmıram. Siz görmüşsünüz mən hansı bir kəlməni Qur'andan qırağa çıxardım? Filan kitaba oxuyur, bax, o Allahın dediyi qavram mənası o kitabı istinad edir. O kitabı işarə edir. Mən elə bir şey demişəm, indi kimi sizə? Xeyr. Görmərsiniz də bunu. Mən qavramları hamısını Quran içində. Quran öz mənalardır, Quran öz sifətləridir. Mən Qurandan qırağa çıxartmıram. Mənim verdiyim mənalar Quran içindədir. Quranın içində. Sən də belə məna ver. Sənin verdiyin mənanın mənim başımızda yeri var. Amma sən Qurandan çıxartdın. Yox, qardaş. Gir-gir işinlə məşğul ol. Mənanın Quranı, Quran. Quranın daxilində verəcəksən. Qurandan qırağa çıxartmayacaqsan mənanı. Sən, mən nə təfsir eləmirəm? Təfsir edin Allahdır. Mən sizə bildirirəm. Bəyan, bildirmək. Litbəyinə linnəsi. İnsanlara bildirmək. Gerçəyi bildirmək. Təbliğ, çatdırmaq. Görsün, mən Qur'anın ayələri sizə oxuyuram. Oxumaq. Mən Qur'andan qırağa çıxartmıram. Təfsir, o
Şeydi ben zebra kimi qaçanlar vardı. O təfsir qəbul etmirsən, imam falan kəsin, niyə özün təfsir edirsən? Mən təfsir edən Allahdır, mən deyirəm, mən sizə sadəcə ayələri oxuyuram. Mən onun ağılına kimi ayələri Qurandan qırağa çıxarım. Bu ayədə imam kəlmə işlənim, imamı zamandır orada. Nə danışırsan sən? Nə danışırsan sən? Hər şey qədər imam Quranda nə üçün işlənir? Bir baxaq, görək. Görək nə üçün işlənir? Görək sənin o uydurduğun imam üçün işlənir, yoxsa Quran üçün işlənir? Neysə, yəni sözümün canı var ki, o zebralar kimi qaçanlar var da. Quranın verdiyi mənanı verirəm mən. Elə bir ki, atam kitab yazıb qoyması, mən şey edirəm də o. Sahib dursu da etsir, Quranı nur qavran mənim təriqətim üçün. Mən elə eləmirəm. Mən Quranın içində məna verirəm. Bax, görürsün isə, atəs mi kəlməsə keçən bütün yerlərə baxıram. Bax, görürüm ki, Allah mənə nə demək istəyir. Mən sizin kimi eləmirəm. O kəlməni oradan çıxardım. Görürüm Allah şey, nağıllarım nə deyir. Siz hamını danışdırırsınız, Allahı danışdırmırsınız. Amma mən birinci Allahı danışdırıram. Sonra hamını danışdırıram. Görürüm Allah nədir, insanlar nədir. Seçirəm. Görürüm ki, yox, insanlar Allahın dediyini əks deyir. Mən insanların dediyini götürmürəm. Qulaq asan götürmürəm. Allahın dediyini götürürəm. Bax, belə deyin. Birinci Allahı dinləməsəz. Başqasını dinləsəz. Onda siz başqasının sözünü götürürsünüz, Allahın sözünü atacaqsınız. Birinci siz Allahın sözünü dinleyin, görək Allah nə deyir. Sonra başqa söz dinleyin də, görək onlar nə deyir. Görək indi onların sizin, bu təqliddir siz ha, təqliddir bir elementar sizə bir tane şey deyim. Baxın bu ayələri, bax mənim oxudum ayələri, siz də oxuyun. Oxuyun. Görür ki, Allah burada Quran deyir ki, bu yaxşı, get təqlid ağabey. Bu Allah deyir və atasımı bi həblilləhi cəmiyyə. Bu həblilləh nədir burada? Bir məna ver də mənə. Bax, açdın sən nağlı kitablarını. Bu həblilləhdir. Dinlə. Yox, Allahın sözündən tərs gəldi sənə sözün. Yox, o deyil. O deyil. Eşit, amma götürmə. Götürmə, Allahın sözündən tərs gəlir ki, götürmə. Dinlə. Ona qədər Allah təala Zümer surəsində 18-ci ayə nə deyir? Sözü dinləyib, onun ən gözəl tabi olanlar, doğru yolda olanlar da olardır, ağıl sahibləri də olardır. Ən gözəl Qurana uyğuna tabi ol. Gör, mən Qurana uyğun məna vermişəm, yoxsa sənin təqlidin ağaların Qurana uyğun məna verir. Yoxla, yoxla gör. Etiraz eləmək istəmirsən, buyur qardaşım, mən etiraza açıqam. Sən ağaların kim deyiləm, məndə şey, icma-micma deyə bir şey yoxdur, mən insanım. İcma-micma, onlar tanrıdırlar. Mən onları bəriyikum, uzağam mən onlardan, onların əməllərindən uzağam mən. Mənim oxuduğum ailə sən də oxu, gör mənim gördüyümü sən görürsən yoxsa yox. Sən. Belə deyək də, indi, məsələn, ərəb nə qədər anlayışın olmasa da, mən sənə özüm kəlmələri yığıram. Sənə bax, belə də kömək edirəm, kəlmələri yığıram. Sənə bütün o kəlməyi keçən yerlə ayələri oxuyuram. Sən Azərbaycan dilində aç tərcümə əlində oxu. Oxu gör mən. Həqiqət Azərbaycanda o kəlmə var orada, yoxsa yoxdur? Var yoxsa yoxdur? Mən sənə ayələri dedim. Özün aç oxu. Gör həblillah nədir? Gör onların uydurduğunu ağlar. İndi görün. Bax belə fərz eləyək. Hamı qavradı ki, hamı qavradı. Bütün bəşər qavradı ki, fərzən ha. Bu mümkün olan bir şeydir amma fərzən eləyək. Bütün bəşər qavradı ki, həblillah Allahın ipi, yəni Qurandır. Deyirlər, birləşdi bir yerə. İndi gəl sünninin dininə baxsaq, qəhəblillah, sünnin ağlarda şiənin dininə baxsaq, qəhəblillah, şiənin ağlarda insan deyirlər. Təfərraqı, ayrılırlar. Amma Allah nə deyir? Birləşdir. İndi birləşdirin hansı oldu burada? Düşün ələn bir, hansı birləşdirdi? Mənim boxuduğum birləşdirdi, yoxsa onların dediyi birləşdirdi? Düşün, indi gör hansı, onu qədər Allah deyir ki, ağıl sahibləri də onlardır, Zümer 18. Niyə ağıl sahibi deyir? Ağılını işlədib seçirsən ona qədər. Ağılı işlədib seçdiyin üçün Allah ağıl sahibi deyir. Doğru yola yönələn deyir. İndi ağılı işlədib, gör, mən dediyim ayrı yoxsa onların dediyi ayrı. Mən dediyim bir yerə cəm edir, yoxsa onların dediyi bir yerə cəm edir. Bunu düşün, təfəkkür et. Təfəkkür et. Gör Allahın ipi nədir. Yəni bildiniz də Allahın ipi nədir. Yəni çox uzatmaq istəmirəm təqdim. Allahın ipi Qurandır. Quranda möhkəm sarı. Ona görə Allah təala Zuxruf surəsinin 43-cü surədə 43-cü və 44-cü ayəsində deyir ki: Rəbbindən sənə sənə vəhy olunana möhkəm sarıl. Sənə vəhy olunana möhkəm sarılıq. Əslində sən doğru yolun üzərindəsən. Bu Quran sənə və sənin xalqına bir zikirdir, öyüd, nəsihət, bir bildiriş, bir xəbərdarlıqdır. Siz bundan sorğusu olacaqsınız. Baxın, biz bundan sorğusu olacaqsa, əziz insanlar, gözəl insanlar,
biz bu kitabdan sorğusu olacaq edilmək, bu kitabdan sarılmalıyıq. Həlillah budur. Bundan möhkəm sarılmalıyıq. Çünki niyə? Biz bundan sorğusu olacaq. Sənə Allah deməyəcək, Ömər nə işlə məşğul idi? Osman nə işlə məşğul idi? Əli nə işlə məşğul idi? Sənə testivin sualları bu kitabdan çıxacaq. İmtihanı bu dünya hazırlaş, testində bu suallardan çıxacaq. Hazırlaşın imtihanı. Allahın ipi, Allahın test sualları hamısı buradan çıxacaq. Sizə verdiyi test suallar bu kitabın içindən çıxacaq. Allahın ipindən möhkəm sarılın. Allah'a emanet olun.